Əli Həsənov təcili Türkiyəyə aparılıb. Prezidentin keçmiş köməkçisi Əli Həsənovun səhhətində ciddi problemlər yaranıb və o təcili olaraq Türkiyəyə yola salınıb. Xəbər veririk ki, bu haqda məlumatı Gənc Diplomatlar Birliyinin baş katibi Eltun İbrahimov yayıb. O bildirib ki, son günlər Əli Həsənovun ürək damar sistemindəki problemlər kəskin şəkildə özünü büruzə verməyə başlayıb və ev şəraitində müalicə alınıb. Dünən gecə saatlarında səhhəti qəflətən pisləşdiyinə görə Türkiyəyə yola salınıb və dərhal da xəstəxanaya yerləşdirilib. Əli Həsənov ciddi ürək çatışmamazlığından, kəskin artemiya və damar keçirməzliyindən əziyyət çəkir. O, 2013-cü ildə ciddi bir infarkt keçirdikdən sonra təcili olaraq Almaniyaya aparılmışdı və bir ayın içində iki dəfə açıq ürək əməliyyatına məruz qalmışdı.